İmişli rayonunda 1966-cı il təvəllüdlü Xəlil qısqanclıq zəminində yaranan mübahisə zamanı həmkəndlisi Vəfadarı öldürməyə cəhd edib. Demokrat Azın əldə etdiyi xəbərə görə İmişli rayon sakini Xəlil 25 may 2021-ci ildə saat 23:40-da yaşadığı İmişli rayonunun kəndindəki evinin qarşısında yerləşən Ecey bacısı Fatimənin yaşadığı evə sonuncu ilə gizli olaraq görüşmək məqsədi ilə pəncərədən daxil olmuş həmkəndlisi Vəfadarın evin giriş qapısından çıxaraq darvazadan küçəyə qaçdığını görüb. Xəlil Vəfadarı qısqanclıq zəminində qəsdən öldürmək məqsədi ilə evdən götürdüyü özünə məxsus ov tüfənginin patrondaşına bir ədəd 12 kalibrli patron qoyub Vəfadarın arxasınca qaçıb. O küçədə ov tüfəngi ilə Vəfadarı istiqamətində qəsdən onu öldürmək məqsədi ilə bir dəfə atəş açıb. Həmin vaxt Vəfadar aldığı güllə yarasından bədən xəsarətləri alıb, Xəlil Vəfadarı hadisə yerindən qaçaraq uzaqlaşdığını görüb, ona çata bilməyəcəyini düşünüb. O, cinayətkar niyyətini başa çatdırmaq məqsədi ilə yaşadığı evin həyətinə qayıdıb və özünə məxsus Mercedes-Benz markalı avtomobili idarə edərək kənd ərazisində Vəfadarı axtarıb. Lakin Vəfadar hadisə yerindən qaçıb uzaqlaşaraq kəndin ərazisindəki arxın yanında olan ağaclıqda gizləndiyindən, daha sonra isə təhlükə olmadığını görərək gizləndiyi yerdən çıxaraq həmkəndlisinin idarə etdiyi avtomobillə İmişli rayon mərkəzi xəstəxanasına, oradan isə təcili tibbi yardım avtomobili ilə Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Ona ixtisaslı tibbi yardım göstərilməklə həyatı xilas edilib. Hadisəni törədən Xəlilin barəsində Cinayət Məcəlləsinin 29-120.1 qəsdən adam öldürməyə cəhd maddəsi ilə ittiham elan edilib. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Xəlil 9 il müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan təqsirləndirilən şəxsin müdafiəçisi apellyasiya şikayəti verib. Onlar 1-ci instansiya məhkəməsinin hökmü ilə razılaşmayıblar. Apellyasiya şikayətində göstərilib ki, təqsirləndirilən şəxs əvvəllər məhkum edilməyib, hadisə qısqanclıq zəminində baş verib. O cümlədən zərərçəkmiş şəxsin əxlaqsız hərəkətlərinin təsiri altında və bu hərəkətlər nəticəsində qəflətən baş vermiş güclü ruhi həyəcan vəziyyətində törədilib. Həmçinin təqsirləndirilən şəxs könüllü təqsirini boynuna alıb, cinayətin açılmasına fəal köməklik edib, bununla belə cinayətin törədilməsindən sonra təqsirləndirilən şəxsin davranışı ilə bağlı müstəsna hallar, habelə cinayətin ictimai təhlükəliliyinin əhəmiyyətli dərəcədə azaldan başqa hallar mövcud olub. Həmçinin zərərçəkmiş şəxslə barışıq əldə edilib, zərərçəkmiş şəxsin də təqsirləndirilən şəxs barəsində heç bir şikayəti, iddiası və tələbi olmayıb. Onlar barışıblar, deyə şikayətdə qeyd olunub. Apellyasiya şikayətinin müəllifi təqsirləndirilən şəxsin barəsində olan ittiham üzrə daha yüngül cəza verilməsini xahiş edib. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə şikayət təmin olunmayıb. Bundan sonra onlar eyni tələblə Ali Məhkəməyə müraciət ediblər. Daha yuxarı instansiya məhkəməsində işə baxan hakimlər heyəti sonda qərar elan ediblər. Qərara görə təqsirləndirilən şəxsin müdafiəçisi tərəfindən verilən kassasiya şikayəti təmin olunmayıb. Bundan başqa, Lənkəranda 1986-cı il təvəllüdlü Mətləb şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı qardaşı Abbasa xəsarət yetirib. Hadisə bu ilin yanvarın 21-də Lənkəran rayonunun kəndində baş verib. Mətləb həmin gün saat 13 radələrində həyətyanı sahədə şəxsi münasibətləri zəminində qardaşı Abbası itələyərək yerə yıxıb. Onun başına
divara dəyməsi ilə xəsarət alıb. Hadisəni törədən mətləbin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən mətləb ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, evlidir, 2 uşaq atasıdır. Lənkəran rayonunun kəndində yerləşən atam Əhmədə məxsus həyətyanı sahədə yerləşən fərdi yaşayış evində ailəm ilə birlikdə yaşayıram. Həyətyanı sahədə yerləşən digər evdə qardaşım Abbas ailəsi ilə birlikdə yaşayır deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, yanvarın 21-də saat 13 radələrində ona məxsus qaz balonunun evin zirzəmisinə qoyaraq oranı girişini taxta və selofan ilə bağlamaq istəyib. Bu zaman qardaşım, anam və atam məni görərək torpaq sahəsinin və yaşadığımız evin onlara məxsus olduğunu bildirdilər, zirzəmini bağlamağa mane oldular. Aramızda mübahisə yarandı. Mübahisə zamanı qardaşım Abbas məni və arvadım Səydəni təhqir etdi. Abbas mənim üzərimə gedərək əlində olan dəmir dekor ilə baş nahiyəmə vurdu. Bundan əsəbləşərək Abbası itələyə xəsarət aldı. Arvadım məni əsasçiləşdirərək yaşadığım evə apardı deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş qismində ifadə verən Abbasın sözlərinə görə yanvarın 21-də saat 13 radələrində özünə məxsus evin qarşısında iş görən zaman qardaşı mətləbin həyətyanı sahədə yaşadığı evin zirzəmisinin girişinin bağladığını görüb. Anam və atam qardaşım mətləbə zirzəminin girişinin bağlamamasını dedilər. Mətləb isə evin özünə məxsus olduğunu bildirərək mübahisə etməyə başladı. Onlara yaxınlaşaraq qardaşıma sakit olmasını, valideynlərim ilə mübahisə etməməsini bildirdim. Mətləb məni və ailə üzvlərimi təhqir etdi. Mətləb təhqir edilərək yaşadığımız evdən çıxaraq getməsini bildirdim. Mətləb də üzərimə gedərək məni tutaraq arxaya itələdi, yerə yıxdı. Yerə yıxılan zaman başım evin divarına dəyərək partladı. Anam məni içəri apardı. Bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək məlumat verdim deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Lənkəran rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərərçəkmişlə barışmasını, zərərçəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən mətləbin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib.